Xırdalanında mərkəzdə büdjetli mənzil axtarırsa, bu mənzilə axıra kimi baxın, izləyin bu mənzili. 50 kvadrat metrdir, 2 otağa düzəlibdir, mətbəx studiyadır. Qiymətdə başdan deyirəm 56 min manata. Yəni sənədi müqavilədir, qazı, suyu, işığı var, sayğaclar da quraşdırılıbdır, birbaşa adınıza keçiriləcəkdir. Xırdalanında çox super bir yerdədir. İcra hakimiyyətinin yaxınlığındadır. Məktəblərdir, 3 saylı, 11 saylı, sonra bağçalardır, hamısı yaxınlıqdadır. Dayanacağa da yaxındır, Sumqayıt yoluna da yaxındır. Belə bir kladovka yeri var, kombi üçün orada yerdə düzəlibdir. Yəni xəttləri hamısı çəkilibdir. Mətbəx studiyada gördüyünüz kimi və keçək digər yataq otağını da göstərək. Bura koridor hissəsidir, giriş hissəsidir. Hörmətli izləyicilər, ərazi, geolokasiya super. Yəni ki, qiymət super. Əla da təmirlidir, təmir də superdir. Və baxın, və burada sanitar qovşağıdır, hamamdan ayaq yolusu bir yerdədir. Gəlin bu mənzili əldən buraxmayın. Əlaqə nömrəsi profildədir. Gəlməmişdən öncə zəng eləyin. 2 dənə bu mənzilimizdən qalıb 4 mərtəbəli binanın da 4-cü mərtəbəsində yerləşir. Mansarddır, onu da qeyd eləyək. Yəni ki, məktəbə, bağçaya, dayanacağa yaxın mənzil axtarırsa, büdjetli, yəni ki, qiyməti də, yəni ki, bu qiymətə Xırdalanda mənzil yoxdur. Axtarırsa bizdən əlaqə saxlayın. Sizin də satışda evləriniz varsa bizə müraciət edə bilərsiniz. Tez bir zamanda satışında da köməklik eləyə bilərik. Hələlik bu qədər. Sağ olun.